Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden, Qərb ölkələri liderləri, eləcə də NATO və Avropa İttifaqı rəhbərliyi ilə Ukrayna ətrafındakı vəziyyəti müzakirə edib. Ağ Evin mətbuat xidmətinin məlumatına görə, videokonferans formatında keçirilən görüşdə Biden ilə yanaşı Almanya kansleri, Fransa, Polşa, Rumıniya prezidentləri, Böyük Britaniya, İtaliya, Kanadanın baş nazirləri, NATO-nun baş katibi, Avropa Komissiyası və Avropa İttifaqı Şurasının prezidentləri iştirak ediblər. Liderler böhranın diplomatik həllinin tərəfdarı olduqlarını bildirib. Rusiya ilə müxtəlif formatlarda bu yaxınlarda apardan danışıqları müzakirə ediblər. Onlar bildiriblər ki, Rusiya hərbi eskalasiyanı seçsə, bunun ciddi iqtisadi fəsadları olacaq. Bundan əlavə, görüş iştirakçıları NATO-nun şərq istiqamətində müdafiə imkanlarının gücləndirilməsi ilə bağlı razılığa gəliblər. Politico qəzetinin yaydığı məlumata görə isə görüş zamanı Joe Biden Rusiyanın fevralın 16-sında Ukraynaya hücum edə biləcəyi ilə bağlı fikir səsləndirib. Nəşr raket hücumları və kiber hücumların gözlənildiyini yazır. Amerika Birleşmiş Ştatları Prezidentinin Milli Təhlükəsizlik üzrə müşaviri Jack Sullivan isə vəziyyətlə əlaqədar ölkə vətəndaşlarına çağırış edib. Ukraynada olan istənilən Amerikalı mümkün qədər tez, yaxın 24-48 saat ərzində ölkəni tərk etməlidir. Sullivan qalmağı seçənlərin öz üzərinə risk götürdüklərini bildirib. Rusiya diplomatik missiyasının əməkdaşlarının da Ukraynanı tərk etməsi ilə bağlı məlumat yayılıb. RIA Novosti'nin xəbərinə görə Rusiyalı diplomatlar və konsulluqların əməkdaşları Ukraynanı tərk etməyə başlayıblar. Konsulluqlarda və səfirlikdə qəbula yazılma zamanı yaranan çətinliklər bunu deməyə əsas verir. Ukraynada vəziyyətin gərginliyi ilə bağlı yayılan xəbərlər fonunda Böyük Britaniya, Kanada, Yeni Zelandiya, Finlandiya, Norveç, Yaponiya və Cənubi Koreyada öz vətəndaşlarına Ukraynanı tərk etməyi tövsiyə ediblər. Yeri gəlmişkən, Rusiya Xarici İşlər Nazirliyi son vaxtlar Qərb mətbuatında dərc olunan məlumatlara münasibət bildirib. Nazirliyin bəyanatında bildirilir ki, Rusiyaya qarşı koordinasiya olunmuş informasiya hücumu aparılır. Qərb mediası Rusiyanın Ukraynaya qarşı təcavüzü ilə bağlı doğru olmayan məlumatlar yayır. Qeyd olunur ki, bu kampaniyanın məqsədi dünya ictimaiyyətini Rusiyanın Ukraynaya hücuma hazırlaşdığına inandırmaqdır. Xarici İşlər Nazirliyi hesab edir ki, Qərb mətbuat orqanları düzgün olmayan məlumat yayaraq və geniş miqyaslı informasiya müharibəsində iştirak edərək öz hökumətlərinin sifarişini yerinə yetirir. Bu arada Pentagonun yaxın günlərdə Polşaya əlavə 3000 hərbçi göndərəcəyi məlum olub. Bu barədə Reuters Amerika Birləşmiş Ştatları rəsmilərinə istinadən məlumat yayıb. Söhbət Şimali Karolinada yerləşən 82-ci Hava Desant Diviziyasından gedir. Bir qədər əvvəl bu diviziyadan 1700 hərbçi artıq Polşaya göndərilib. Fərdə Abbasova, Rauf Məmmədov, ATV Xəbər.